Bakı-Sumqayıt avtomagistralında baş verən qəza ilə bağlı 10 dekabr saat 06:35 radələrindən başlayaraq Sumqayıt tibb mərkəzinin təcili yardım xəstəxanasına 4 qadın, 2 kişi olmaqla 6 nəfər gətirilib. Bu barədə reportun yerli bürosuna Sumqayıt tibb mərkəzindən bildirilib. Qapalı kəlləbeyin travması alan 1963-cü il təvəllüdlü Allahverdiyeva Ayna Təri qızı həkimlərin səylərinə baxmayaraq dünyasını dəyişib. Digər xəsarət alanlar 1961-ci il təvəllüdlü qadın qapalı kəlləbeyin travması, sol bud sümüyünün sınığı, şəxsiyyəti məlum olmayan qadın qapalı kəlləbeyin travması, sol baldırın sınığı, 1992-ci il təvəllüdlü kişi üzün yumuşaq toxumasının əziyi, aşağı ətrafın travması diaqnozları ilə reanimasiya şöbəsində müalicələrini davam etdirirlər. Vəziyyətləri ağırdır. 1987-ci il təvəllüdlü kişinin qapalı kəlləbeyin travması, sağ dirsək sümüyün sınığı diaqnozu ilə travmatologiya şöbəsində müalicəsi davam etdirilir. Vəziyyəti stabildir. 1975-ci il təvəllüdlü qadına isə təpə nahiyəsinin sıyrıntısı, dirsəyin və ayağın əziyi diaqnozu qoyulub. Ona zəruri tibbi xidmətlər göstərilib və ambulator müalicə üçün evə buraxılıb. Qeyd eləyək ki, hadisə nəticəsində 2 nəfər ölüb. Digər ölən şəxsin isə kimliyi bəlli deyil.